Azərqaz və Azərenerji şirkətlərimiz Qarabağın ərazisindən keçərək Xankəndinə gələn və istismar müddəti başa çatmış qaz xətlərini və enerji xətlərini monitorinqini aparsınlar. Bu da çox vacibdir və mən düşünürəm ki, vətəndaş cəmiyyət institutlarımızın nümayəndələrinin tələblərindən biri də bu olmalıdır. Çünki ermənilərin Azərbaycan təbiətinə vurduğu ziyan nəticəsində Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonumuzda formalaşan su ehtiyatlarımız 17% azalıbdır. Köhnəlmiş qaz kəmərləri yanğına səbəb ola bilərlər. Azərbaycanın cəmisi 14% ərazisi meşə örtüyü altındadır və əgər belə bir yanğın baş verərsə, bu bizim həm mümkün su ehtiyatlarımızın formalaşmasına ziyan vura bilər, həm ekoloji fəlakətə çevrilə bilər. Eyni zamanda istismar müddəti başa çatmış elektrik naqillərinin qırılıb düşməsi və yanğına səbəb olması da Azərbaycan təbiəti üçün böyük faciələrə gətirib çıxara bilər. Ona görə düşünürəm ki, hər iki təşkilat vaxt itirmədən monitorinq aparmalıdırlar və texniki vəziyyəti yoxlamaqla həm də bizim qeyri-hökumət təşkilatlarının təqdir olunan fəaliyyətinə dəstək vermiş olurlar. Diqqətinizə görə sağ olun.